Salam, hörmətli kanal izləyicilərim. Kanalımıza xoş gəlmişsiniz. Kanalımızı izləməyi və bizə abunə olmağı unutmayın. Sabunçu rayonu Məhəmmədli qəsəbəsində yoldan 100 metr məsafədə yerləşən 6 qarajlı 4 otaqlı həyət evi satışa çıxıb. 3 sot torpaq sahəsində yerləşir. Əkin üçün yer qoyulub, suyu, qazı, işığı daimidir. Qoşadaşla tikilmişdir. Evin sənədləri çıxarışdır, torpağın çıxarışıdır. On 5 daşın üstündə tikilmişdir. Evi sizə təqdim edim. Koridor. Başda solda bir yataq otağı yerləşir. 120 kvadrat metrdən ibarətdir bu ev. İkinci yataq otağı da ən böyük otaq bu otaqdır. Sağda zal yerləşir. Zalı genişdir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Məsləhətli evdir. Etiski otaqdır. Uşaq otağıdır. Mətbəx yerləşir. Ən gözəl yeri mətbəxdir. İstilik sistemi bu evdə kombidir. Evin qiyməti 78.000 manatdır. Real alıcıya indirim olunacaqdır. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın ki, biz də sizə belə gözəl evləri təqdim edə bilək. Çox keyfiyyətli tikilmişdir. Gördüğünüz kimi mətbəx genişdir. Yaxınlığında 217 nömrəli marşrut keçir. Məktəb, bağça hamısı var. Sanüzel hamamı genişdir, göstərim sizə. Aksesuarlar quraşdırılmayıb, qiymətə daxildir. Hamam aksesuarları quraşdırılacaq. Kanalımdan gələn müştəriyə indirim mütləqdir. Kanalımı izləməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Hər bir şəraiti var. Təcili satılır.